Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Ermənistanda itkin düşən hərbçilərlə bağlı qaynar xətt yaradılıb. Publikaz xəbər verir ki, bugün qaynar xəttdə 200 nəfərdən çox adam müraciət edib. Onlar müharibə zamanı itkin düşmüş doğmalarını axtarırlar. Bildirilir ki, bugünə kimi 500 nəfərin cəsədi analiz olunub və kimliyi müəyyənləşib. Onu göstərir ki, düşmən ölkənin itkisi xeyli çoxdur. Rusiya Fövqəladə Hallar Nazirliyinin daha bir axtarış xilas etmə mütəxəssis komandası Dağlı Qarabağa göndərilib. Publikaz xəbər verir ki, bu barədə qurumun mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, humanitar yardım təminatı ilə məşğul olacaq komanda artıq təyinat nöqtəsi olan Xan kəndinə çatıb. Komandanın sabahdan etibarən fəaliyyətə başlayacağı bildirilir. Qrupda lider mərkəzinin it təlimçiləri, partlayıcı mütəxəssisləri və dağ xilas etmələri, Ruza Dəstək Mərkəzinin müharibə mütəxəssisləri, Noginsli Axtarış Xilas Etmə Mərkəzinin psixologları yer alıb. Azərbaycanda bugün daha bir şəhid atası dünyasını dəyişib. Oxu24 xəbər verir ki, sosial şəbəkələrdə yayılan məlumata görə İsmayıllı rayonundan olan şəhid Ramil Musayevin atası dünyasını dəyişib. Şəhidin atası Aydın Musayevin oğlunun məzarını ziyarət etdikdən sonra vəfat etdiyi deyilir. Qeyd edək ki, bugün 2-ci Qarabağ müharibəsində şəhid olmuş 21 yaşlı Elməddin Qasımovun atası qəflətən dünyasını dəyişib. Salyan rayonunun Təzəkənd kəndində yaşayan 44 yaşlı Aqil Qasımov ürək çatışmazlığından keçinib. Vətən müharibəsində iştirak edərək yaralanmış hərbi qulluqçulara və ailələrinə yardım edilməsi məqsədi ilə onların təqdim etdikləri bankkarta hesablarından pul vəsaitlərinin ələ keçirilməsi barədə sosial şəbəkələrdə yayılmış və geniş ictimai qınağa səbəb olmuş məlumatlar Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən araşdırılıb. Yeni Avaz Komitexanin saytına istinadən xəbər verir ki, 1992-ci il təvəllüdlü Rüstəmov Ramil Elxanoğlunun sosial şəbəkələrdə yaralı hərbi qulluqçulara və ailələrinə yardım məqsədi ilə edilən paylaşımları axtarıb tapması, həmin şəbəkələr üzərindən əlaqəyə girərək yazışmaqla onlara məxsus kartlara dair fərdi məlumatları öyrəndikdən sonra oradakı vəsaitləri ələ keçirməsinə əsaslı şübhələr müəyyən edilib. Rüstəmov qeyd olunan cinayət əməllərinə görə şübhəli şəxs qismində saxlanılaraq məsuliyyətə cəlb edilib. Hazırda araşdırmalar davam edir. Rusiyanın xüsusi təyinatlı tibbi bölməsinin həkimləri Əsgəran rayonunda fəaliyyətə başlayıb. Yeni Avaz.com Rusiya mətbuatına istinadla xəbər verir ki, rusiyalı həkimlər ölkədə yaşayan əhaliyə müxtəlif xroniki, ürək-damar və digər xəstəliklərin müalicəsində yardım göstərməyə başlayıb. Bu barədə Rusiyanın Müdafiə Nazirliyi məlumat yayıb. Hazırda Əsgəranda 60-dan çox rusiyalı həkimin olduğu bildirilir. Ermənistanın Xarici İşlər Naziri Ara Ayvazyan Rusiyaya rəsmi səfər edib. Yeni Avaz Komitası istinadla xəbər verir ki, Ermənistanın Xarici İşlər Nazirliyi başçısı Ara Ayvazyan Rusiyaya 2 günlük rəsmi səfər edib. Verilən məlumatlara görə, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Ermənistanın yeni Xarici İşlər Naziri ilə üzbəüz görüşü olacaq. Görüş zamanı noyabrın 10-da əldə olunan üç tərəfli bəyanatın yerinə yetirilməsi məsələsi, həmçinin beynəlxalq və regional məsələlər müzakirə olunacaq. Qeyd edək ki, Ermənistan və Rusiya Xarici İşlər Nazirliyi başçıları arasında sonuncu danışıq 21 noyabrda baş tutub. Azərbaycan Yurtdaş Partiyasının sədri Mais Səfərli vəfat edib. Report xəbər verir ki, bu barədə mərhumun yaxınları məlumat yayıb. Qeyd edək ki, Mais Səfərli 1958-ci ildə anadan olub. O, Milli Məclisin ikinci çağırış deputatı olub. 1993-cü ildən isə Azərbaycan Yurtdaş Partiyasının sədri idi. Allah rəhmət eləsin. Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyə 3-6 dekabr tarixlərində Ağdam, Cəbrayıl, Füzuli, Qubadlı və Tərtər rayonları ərazisində mərmilərin aşkar olunması barədə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən 33 və Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzindən 2 müraciət daxil olub.
Anamadan reporta verilən məlumata görə daxil olmuş 35 çağırış əsasında agentliyin xüsusi mobil çevik əməliyyat qrupları tərəfindən Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birlikdə 30 operativ və təxirə salınmaz əməliyyat çıxışı həyata keçirilib. Aparılan əməliyyat axtarış tədbirləri zamanı 178 ədəd partlamamış hərbi sursat, 13 ədəd tank əleyhinə mina, 25 ədəd piyada əleyhinə mina, 6700 ədəd müxtəlif çaplı patronlar, 12 ədəd partlamış mərmi qalıqları aşkar olunub. Agentliyin partlayış qrupu tərəfindən 102 ədəd mina və partlamamış hərbi sursat zərərsizləşdirilib. Mina təhlükəsinə dair marifləndirmə üzrə mütəxəssislər tərəfindən 80141 nəfər mülki şəxs arasında mina təhlükəsizliyinə dair marifləndirmə təbliğatı aparılıb. Ermənistanın Mehri rayonunun şimal-qərb hissəsində olan molibden yataqlarının yuyulması nəticəsində Araz çayına kifayət qədər zəhərli maddələr axıdılır. Trendin məlumatına görə bunu AMEA-nın Geologiya və Geofizika İnstitutunun şöbə müdiri Geologiya-Mineralogiya üzrə elmlər doktoru Professor Musa Məmmədov bildirib. Onun sözlərinə görə Ermənistanın Qafan inzibatı rayonu ərazisindən axan Oxçu çay vasitəsilə Araz çayı çirkləndirilir. Kür çayı Sabirabadın yaxınlığında Araz çayı ilə birləşir və digər zərərli elementlərlə zənginləşir. Bu çirklənmə də bizim insanlarımızın sağlamlığına və təsərrüfatımıza kifayət qədər zərbə vurur. Ermənilər Axstafa çayı, Həsən su çaylarının yuxarı hissəsində də həmin fəlakəti törədirlər. Yaxınları 50 gün idi onun yolunu gözləyirdi, qazi kimi qayıdacağına ümid etdilər, ancaq o şəhid olaraq geri döndü. Yeni Avazkom'un verdiği xəbərə görə uzun müddət idi ki, yaxınları 26 yaşlı Hacıyev Ülvüdən xəbər ala bilmirdilər. Müharibənin ilk günlərindən cəbhəyə yollanan gənc Füzuli istiqamətində döyüşərək itkin düşüb. Yaxınları Ülvüdən 50 günə yaxın idi ki, xəbər ala bilmirdilər. Sonuncu dəfə 15 oktyabr tarixində qohumları ilə əlaqə saxlayıb, onun hələ də sağ olduğunu və evinə salamat dönəcəyinə ümidli idilər. Ancaq bugün gənc evinə şəhid olaraq geri döndü. Hacıyev Ülvi Şirin oğlunun 26 yaşı var. Dik Azərterminal Kompleks Birliyinin əməkdaşıdır. Qərb Ərazi Baş Gömrük İdarəsinin Qırmızı Körpü Gömrük postunda xidmət edib. Azərbaycan İqtisad Universitetinin bakalavr və magistratura pilləsini bitirib. Milli ordu sıralarında hərbi xidmət keçib. İkinci Qarabağ müharibəsi başlayan zaman könüllü olaraq cəbhəyə yollanıb. Füzuli istiqamətində gedən döyüşlərdə qəhrəmancasına vuruşaraq şəhid olub. Kəlbəcər rayonundakı Xudavəng monastırına vaiz təyin olunub. Yeni Avazkom xəbər verir ki, bu barədə trendə Xudavəng monastırına vaiz təyin olunan Rafiq Danakari özü məlumat verib. Danakari bildirib ki, hazırda Azərbaycanda 400-ə yaxın Alban kilsəsi var və onların hamısını ziyarət edəcəklər. Bizim işğaldan azad edilən ərazilərimizdə də kilsələr var. 300-dən çox kilsə Qarabağ bölgəsindədir. Onların hər birini ziyarət edəcəyik. Ermənilər işğal etdikləri ərazilərimizdə olan kilsə və monastırlardakı bütün tarixi əşyaları və ədəbiyyatı məhv ediblər, Alban kilsələrinə, monastırlara erməni xaçı quraşdırıblar.